Bildiyimiz kimi herkes alışveriş etməyi sevir. Psixoloqların sözlərinə görə bu sevginin altında bir sıra psixoloji məqamlar dayanır. Yəni bu fəaliyyət son illərdə bəzi emosional ehtiyacların yerinə yetirilməsinə də cavab verir. Çünki yeni bir şey almaq bir çox insana, əsas da qadınlara özünü yaxşı hiss etdirir və güclü olmaq hissi yaradır. Kişilərə nəzərən, onların şopingə xüsusi maraqlarının olduğu hər kəsə məlumdur. Bəzən qadınlar istər geyimləri, istərsə də görünüşləri ilə bağlı komplekslər yaşayırlar və bu da onların alışverişinə təsir edir. Biz qadınlar bəzən özümüzə kompleks yaradırıq, geyim olaraq, görünüş olaraq da. Məsəl üçün, bəzi geyimlərimizdən istifadə edəmirik, çünki çəkinirik. Niyə görə? Özümüzdə olan komplekslərdir. Onları yenmək üçün gərək özümüzü sevək, bəyənək, qəbul edək. Məsəl üçün, özümdən götürəm. Özüm qavası kompleks yaradırdım boyuma görə. Boyumu uzatmaq istəsəm, hündür davandan istifadə edirəm. Ona görə də özümü belə qəbul eləmişim, bəyənirəm. Məsəl üçün, saçımda da fərqlilik eləməyə xoşlayıram. Qabaqca sadə rənglərdə, bir ton rənglərdən istifadə edirdim. Amma indi nəsə fərqlilik qatıram. Məsəl üçün, bəzi yerlərində hansısa rəngdən istifadə edirəm. Bir tərəfdəmi, ya da ümumi saçımdamı. Alışveriş etmək yaxşı hiss etdirdiyi üçün bu öz daxilində sonsuz dövr halına gələ bilir. Yəni bir şeyi satın alaraq nə qədər xoşbəxt və şən oluruqsa, elə istəyirik ki, o hər zaman davam etsin. Nəticədə bu bizlərdə asılıq halına səbəb olur. Həm evdə, həm də şoping edərkən ən çox güzgüyə baxırıq. Güzgü qadın əşyasıdır və hər zaman onu üstlərində gəzdirirlər. Bəzi qadınlar hansı vəziyyətdə olmaqlarına baxmayaraq, güzgüyə baxmaqdan çəkinmirlər. Görünüş, yaxud geyimləri ilə bağlı kompleksi olan xanımlar isə demək olar ki, ondan qaçırlar. Ümumiyyətlə, qadının böyük problemi sevmədiyi həqiqəti qəbul edə bilməməkdir. Hər kəsə məlumdur ki, gözəl olmayan qadın yoxdur. Baxımsız qadın var. Hər qadının üzündəki gülüş onun üzərindəki geyimdən daha vacibdir. Gülüşü açıq və ifadəsi şad olan hər qadın nə geyinsə ona yaraşacaq.